Şəhadətinə qurban gedirkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanlarıyla vətən göylərinə çəkdi şəhidlər. Zalim övünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kamına çəkdi şəhidlər. Onlar susturulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, qalan vicdanları qeyrətləndirər, axı el qeyrəti çəkdi şəhidlər. Tarixi yaşadıb diləyimizdə, bir yumruğa döndü o gecə bizdə. Yıxıb köləliyi ürəyimizdə, cəsarət mülkünü dikdi şəhidlər. Bilirik bu bəla nə ikdinə son, ölürkən uğrunda bağına yurdun. Quzu cildindəki bu qoca qurdun, doğrudur şəklini çəkdi şəhidlər. İnsan insan olur öz sünəri ilə, millət millət olur xeyri, şəri ilə, torpağın bağına cəsədləri ilə azadlıq toxumu əkdi şəhidlər.